Aprelin 12-si Beynəlxalq Siyasət İşçi Qrupu Təşkilatı Gənclər Tədris Mərkəzində NATO-Azərbaycan mövzusu ilə bağlı tədbir keçirdi. Tədbirdə tanınmış politoloq, Azərbaycan Respublikasının Prezidentinin xarici məsələlər üzrə sabiq müşaviri Vəfə Qulcada iştirak edirdi. Xalqa deməli hakimiyyət gəldi, nə də ki kəndlilərə torpaq, kolxozlar yaradıldı, ondan sonraki müstəqil deməli, təsərrüfat aparanlara kulak adı verdilər, özlərini də sinif kimi məhv etdilər. Sovet İttifaqı dağılandan sonra Rusiya hakimiyyəti, Rusiya siyasi elitası Sovet İttifaqını bərpa etmək və imperialist siyasəti davam etmək qərarında idilər. Ona görə bütün bu münaqişələrin səbəbkarı Rusiya buna görədir. Məsələn, konkret surətdə götürək Ermənistan, Azərbaycan, deməli, müharibəsini. Bunu Rusiya niyə görə təşkil etdi? Ona görə təşkil etdi ki, Ermənistan 100% Rusiya tərəfindən işğal olunmuşdu. Ermənistanın heç bir siyasi iradəsi yoxdur. Ermənistanın bütün deməli rəhbərliyi Moskvadan təyin olunur və Moskvadan çıxarılır. Amma Ermənistandan fərqli olaraq Azərbaycan müstəqil dövlətdir. Azərbaycanın hakimiyyəti birinci gündə müstəqil olur. Sovet hakimiyyəti yıxılandan sonra Elçibəy və Xalq Cəbhəsi müstəqil hakimiyyəti idi. Heydər Əliyev hakimiyyətə gələndən sonra Azərbaycan müstəqil dövlət oldu, müstəqilliyini möhkəmləndirdi. Rusiya dəfələrlə Azərbaycanı öz deməli himayəsi altına can atmağa cəhd etdi. Mən bütün bu danışıqlarda iştirak etmişəm. Pavel Qraşov Azərbaycana gəldi nümayəndə heyəti. Ondan sonra tələb nə idi? İcazə verin heç olmasa Azərbaycan torpağında deməli Rus sülh məramlıları gəlsinlər və sizin işğal olunmuş torpaqlarda Rus sülh məramlıları qayda qanun yaratsınlar. Qraşova da yox dedi. Ondan sonra general Karlukov, Qraşovun müavini, dəfələrlə Bakıya gəldi, Heydər Əliyevdən xahişlər etdi ki, icazə verin sizinlə bərabər deməli havadan qorunma sistemini yaradaq. Yəni Rusiya bizim havadan sərhədlərimizi alır əlinə və havadan bizi qorumağa kömək edir. İcazə verin Ermənistandakı kimi sizin sərhədlərinizi, Rusiyanın qoşunları sizinkilərlə bərabər qorusun. Bunun hamısını biz yox dedik. Ondan sonra bu təhlükəsizlik müqaviləsi təşkilatı, ODKB deyirlər rus dilində. Biz onun iştirakçısı deyilik, onda bəhanə gətirdik ki, Rusiya bizə möhkəm təzyiq edəndə biz orada iştirakçı ola bilmərik. Çünki Ermənistanla müharibə vəziyyətindəyik. Biz nə cür müharibə vəziyyətində olduğumuz dövlətlə gəlib bir deməli müqavilə çərçivəsində müttəfiq olaq. Siz bu işğala son qoyun, ondan sonra biz daxil ola bilərik. Amma sözsüz ki, bu işğalın deməli təşkilatçısı Rusiyanın özü olubdur. Ermənistan tək olsa, ömründə Azərbaycan torpaqlarını işğal edə bilməzdi. Rusiya ordusu bizim torpaqların işğalında aktiv surətdə iştirak edir. Siz təsəvvür edin ki, Azərbaycanın onda milli ordusu yox idi. Amma Rusiya Ermənistan üçün kəşfiyyat, havadan kəşfiyyat, bizim harda nə bilim, xalq batalyonları, müqavimətlər var və s. Hamısını gözəl öyrənmişdi, bilirdi. Ondan başqa, bu Sovet dövründəki bu Ermənistanla Azərbaycan arasında deməli müharibə vəziyyəti əmələ gəldi. Azərbaycanlıların deportasiyası başladı, etnik təmizləmələr başladı. Azərbaycan hakimiyyətinə Moskvadan əmrlər gəldi ki, Azərbaycan xalqını tərk silah edir. Azərbaycan xalqının ov tüfəngləri də əlindən alındı. Kəndlərdə, məsələn, soyuq silahı da kəndlərin əlindən alındı. Amma erməniləri gizlindən silahlandırırdı. Ona görə bütün bu Ermənistan-Azərbaycan münaqişəsi Rusiyanın planlaşdırdığı bir müharibədir və işğaldır. Amma vəziyyəti də bu dəqiqə Rusiya idarə edir. Mən ona görə deyirəm ki, Rusiyadan danışmadan biz heç bir suala cavab görə bilməyəcəyik. Amerikada prezidentlik deməli postuna münasibətimi bildirmək. Mən onu necə başa düşürəm? Mən hesab edirəm ki, Amerikada bütün prezidentlər yalnız prezident rolunu oynayan artistlər. Onlar özləri siyasəti, Amerikanın siyasətini təyin etmirlər. Amerikanın siyasətini qüvvələr təyin edir. Birincisi, finans, maliyyə oliqarxiyası. İkincisi, silah oliqarxiyası. Üçüncüsü, neft oliqarxiyası.
Dördüncüsü bu mass media. Bütün bu bəli. Bunlar ham, bunlar da təyin edənlər. Bunların da düz ortasında sözsüz ki, Yahudi lobisidir. Məsələn, ən yaxşı prezident Ronald Reagan'dır. Çünki professional artistdir. Konu hakkında gerçekten güzel yorumlarınız var. Güzel konulara değindiniz. İki ülke arasındaki siyaseti gerçekten çarpıcı ve gerçek alanda böyle söylediniz. Güzeldi. Benim aslında dediğiniz gibi yani ben dediğine katılıyorum. İki tarafında gerçek bir reallik burada uygulamak lazım. Eğer yanlışsa yanlış uygulamak lazım. Sonuçta siyasettir ve siyasette her zaman yanlışlar olmuştur. Olmamış değildir. Türkiye'nin siyasetinde gerçekten biz bile hala da kendi içimizde bir sürü kavga, yani kendi içimizde bile kavga ediyoruz. Ve büyük sorunlarımız var. Kendi içimizde büyük sorunlar ve çözmeye çalışıyoruz. Yanlış bir siyaset varsa değişebilir. Bugün yanlış bir siyaset vardır. Yarın başka bir siyaset uygulanabilir. Evet. Razı yapsınlar. Ama evet. Ama ben bazen sıkıntı mesela şurada ben şu dönemde gördüğüm bazı sıkıntılar oldu. Arkadaşlarımdan çok bazı tepkiler alıyor. Halka olarak tepki alıyor. Yani bunu bir siyasettir. Kardeşliğinden ayrılmamak lazım. Bu tamamıyla yani, yanlış. Ben hesap ederim ki Azerbaycan'da olan bütün Türkler Azerbaycan xalqının bir hissəsidir. Biz həqiqətən bir xalqıq və kim bunu edirsə böyük qəbahətə yol verir. Buna yol vermək heç vaxtı olmaz. O ki, qaldı siyasətdə səhvə. Türkiyə vaxtı ilə siyasətdə böyük bir səhvə yol verdi. Məsələn, mənim ürəyim o sarı qamış əhvalatlarına görə yanacaqdır ömrümün axırına qədər. Türkiyənin ən cəngavər deməli əskərləri orada ruslar tərəfindən doğranmışdır. Mən istəyərəm ki, Türk rəhbərliyi həmişə dostunu da tanısın, düşmənini də tanısın. Rusiya axıra qədər sizin düşməniniz olacaq, onu bilin. Siz oradan para qazanın, gedin oradan nə tikirsiniz tikin, oradan turistləri gözəl qəbul eləyin, paralarını saxlayın Türkiyədə, öz bütün deməli yüngül sənayenizin mallarını göndərin Rusiyaya, qoyun Rus qadınları sizin corablarınızı, kalqotkalarınızı geysin. Bəli, bunların hamısını mən tərəfdarıyam. Amma heç vaxtı Rusiyanı, əskərlərini Qafqaza bıraxmaq olmaz. Evet. Azərbaycandan çıxıblar. Bu, böyük bir nailiyyətdir. Böyük başqa ölkələrdə qalıblar hələ. Ona görə bunu qorumaq lazımdır. Ona görə heç vaxt Ermənistanla da sərhədləri açmaq lazım deyil. Nə vaxtı Ermənistan desə ki, mən Türkiyəyə heç bir ərazi iddiam yoxdur. Mən razıyam ki, Türk nümayəndə heyəti ilə oturum, tarixi əhvalatlara baxın, bu soyqırım məsələlərinə. İkincisi, ermənilərin törətdiyi soyqırımlarda öyrənilsin. Niyə görə bu barədə türklər yalnız müdafiədə dayanıblar? 18 min Azərbaycanlı yalnız burada qırılıb. Türkiyədə həmən o üsyan etmiş androniklər, daşnaqlar nə qədər türk qırıblar? Türk köylərini qırıblar. Bu barədə heç təbliğatınız zəifdir sizin. Mən hesab edirəm ki, Türkiyə böyük dövlətdir. Amerikada Türkiyə gündə gərək mitin keçirsin. Gündə nümayiş etsin ki, erməni soyqırımını tanısınlar. Mən yadınızdadırsa bilmirəm, Azərbaycanın Türkiyə ilə tam birləşməsinə dəvət edirdim. Qəzetlərdə kampaniya başlamışdım. Və bu kampaniyamı yalnız, bəli, mən onun tərəfdarıyam ki, biz tamamilə birləşək. Və nə ilə bunu mən argumentasiya edirdim? Argumentasiya edirdim ki, Azərbaycan demokratiyanı inkişaf edir. Türkiyədə demokrasi bizdə artıq inkişaf edir. Ona görə biz birləşsək, daha yaxşı olar. Azərbaycan yenidən ordu qurur, Türkiyədə NATO ordusudur. Türkiyə NATO-nun üzvüdür. Azərbaycan əskəri də NATO ordusunda olacaqdır. Amma ki, sözsüz ki, Azərbaycan suveren dövlətdir, ikinci Türk dövlətidir. Heydər Əliyev də bunu çox sevmədi. Yadımdadır onda, mənə telefon açdı, mən artıq çalışmırdım. Bu 2001-ci ilin söhbətidir. Mən, deməli, dəniz qırağında, şezlongda uzanmışdım, birdən telefon oldu ki, Heydər Əliyev səninlə konuşmaq istəyir. Buyurun, cənab prezident. Dəfə o nədir sən deyirdin, kampaniya başlamışsan Türkiyə ilə birləşmək? Dedim, cənab prezident, mən indi tək, hür, deməli, müstəqil bir şəxsiyyətəm. Dedi, bura bax, sən heç vaxtı məndən hür və müstəqil ola bilməsin. Yaxşı bir hədiyyə idi. Dedi ki, mən səndən xahiş edirəm, bu kampaniyanı bırax, biz suveren dövlətik, Türkiyə bizim qardaş dövlətdir. Məni əmr etdi, amma mən sizə demək istəyirəm ki, mən Türkiyə ilə birləşməyin indi də tərəfdarıyam. Tədbir qarşılıqlı müzakirələr şəraitində başa çatdı. Məğrur Mərd, Rəşad Qurbanlı, Kanal 13.